Salam, hər vaxtınız xeyir olsun. 18 sotda tikilmiş həyət evi satılır. Həyət evi Gəncə şəhərində, Gülüstanda, 14 nömrəli məktəbə yaxın. Gördüyünüz kimi, ev bir böyük zal, 3 yataq otağı, bir mətbəx. Böyük zalı təmirlidir, otaqlar isə kosmetik işlərə ehtiyacı var. Qiyməti 85 min manat, qiymətdə razılaşma var. Maraqlanmaq istəyənlər bizlə əlaqə saxlaya bilər. 055 365 61 63 Səhifəmizlə takip etməyi unutmayın. Takip edin ki, hər paylaşılan yeni videolardan xəbərdar olasınız.